da ölkə başçısının çıxışı oldu ki, yəni kimdə əldən verilir, kimdə bankdan verilirsə kartlar, yəni vergidən yayma varsa gəlin bizə müraciət edin. Biz də ölkə başçısının çıxışından sonra ürəkləndik, getdik müraciət elədik. Bu müraciətdən sonra yəni şikayət elədik. Şikayətdən sonra 2 dənə Kənan Oruzəliyevlə Şəhriyar Quliyev işdən çıxartdılar. İndi də hal-hazırda yəni məni nəzarətdə saxlayırlar ki, xırda bir nöqsanla məni işdən çıxartsınlar. Azərsun Holdingdən işdən çıxarıldığını deyən Şəhriyar Quliyev və hazırda orada işləyən Seymur Abdullayev Azərsun Holdingin prezidenti Abdulbari Gözəlin evinin qarşısında aksiya keçiriblər. Şəhriyar Quliyev işlədiyi müddətdə ona qarşı əmək qanunvericiliyinin tələblərinin pozulduğunu və aidiyyatı qurumlara müraciət etdikdən sonra işdən çıxarıldığını iddia edir. İşlədiyimiz zəhmət çəkdiyim iş, əmək haqqları verilməyib. Saatlardır, gecəsi menindir, istirahət vaxtlarıdır. Ölkə başçısında ayın 3-də olan çıxışına əsasən gördünüz ki, 8 saatdan artıq işçiləri işlədib, haqqın yemək olmaz. Neçə dəfə belə tədbirlər görmüşük, çəkilişlər olub. Hələ də yəni heç bir tədbiri görmüyüblər. Əmək müqaviləniz olub müştəriniz müddətdə? Bəli, əmək müqaviləmiz olub, amma bizi təqdim eləməyiblər olan əmək müqaviləsini. Hətta mən işdən çıxanda belə istədim əmək müqaviləsini, mənə vermədilər. Əmək kitabçanız bəs? Əmək kitabçasını veriblər, amma əmək müqaviləsini vermirlər. Deyirlər, gedin verin məhkəməyə. Gedin verin məhkəməyə, orada təqdim eləyəcək. Yəni, onlar məhkəmədən arxayındılar, niyə güvənilər bilmirəm. Bir söz deyirsən, sıra deyirlər, gedin verin məhkəməyə. Amma şu düşünmürəm ki, mən Azərbaycan Respublikasında maaşımı almaq üçün, öz işlədiyim əmək haqqını almaq üçün mən məhkəməyə müraciət eləməliyəm, vergilərə getməliyəm və yaxud da ki, əmək müfəttişliyinə getməliyəm və yaxud da ki, belə küçələrdə gəlib aksiya eləməliyəm. Seymur Abdullayev işlədiyi müddətdə aylıq 246 saatədək işlədiyini və buna görə əlavə maaş hesablanmadığını iddia edir. Dəfələrlə ölkə başçısına müraciət etsə də, müraciətlərinə cavab almadığını bildirir. Aksiya edən şəxslər onlara dəmir ziyanının ödənilməsini tələb edir. Qardaş, tamaşaçılar indi yan ki bilər, bu neçə vaxtı bu mövzu gedir. Bir dedə bir 2 aya yaxındır. Biz Azərsun Holding şirkətində işləyirik, 13 ildir mən işləyirəm. Qardaş da 4 ildir işləyir Azərsun Holdingdə. Yəni 13 ildir bizim artıq saatlarımız, bayram günlərinə görə əlavə ödənişlər, gecə növbəsinə görə əlavə 40% ödənişlər ödənilməli. Yəni dəfələrlə gəlmişik bura, şirkətin qabağına gəlmişik, Bahru bəylə görüşə bilmirik. Birinci elə bilirdik, Bahru bəyin bundan xəbəri yoxdur, amma bu qədər gəlib gedəndən sonra gördük ki, zəni Bahru bəyin bundan xəbəri var, başlıqda yəni belə özüdür. Yəni eşitmişik ki, deyib ki, mən pul verən deyiləm onlara, istəyirlər nə qədər gəlib keçsinlər, biz onlara pul verən deyilik. Bax, yəni dünən də ölkə başçısı, ölkə başçısının çıxışı oldu ki, yəni artıq saatlar işlədilməsi. Vətəndaşlara müraciət elədi ki, işləməyin, artıq saat işləməyin, yəni sizi məcbur edirlər bildir. İşləməyin, yəni tələb edin, haqqınızı tələb edin. Biz də haqqımızı tələb edirik. Biz belə görürük ki, bunlar prezidenti də vecdərinə almırlar. İndi biz vətəndaşı dedik ki, yəni biz vətəndaşı vecdərinə almırlar. Tələb edirsən, deyirlər, demagogdur, qapını göstərirlər ki, yenə çıxmışlar. Boşunuza gəlmir, biz özəl şirkəti. İndi özəl şirkətsən, bildik özəl şirkətsən. Azərbaycan Respublikasının qanunları var, əmək məcəlləsi var. Onlara sən əməl eləməlisən. Əmək müfəttişinə müraciət eləmişəm. Deməli, vergilər nazirinə müraciət eləmişəm. Prezident aparatına yazmışıq. Yəni, bu mövzular hamısı ondan başladı ki, deməli, Azərsun Holding işlədiyi müddətdən, şirkət qurduğu müddətdən vergidən yayınırdı. Yarı maaşı əldən verirdi, yarı maaşı kartdan verirdi. Biz də aldadırdılar ki, dövlətin bundan xəbəri var. Deməli, 2019-cu ilin yanvar ayından bizi dedilər ki, rəsmiyyətə keçdik. Rəsmiyyətə keçəndən sonra bütün maaş hamısı kartı oturdu. Sonra da ölkə başçısının çıxışı oldu ki, yəni kimdə əldən verilir, kimdə bankdan verilirsə kartlar, yəni vergidən yayma varsa gəlin bizə müraciət edin. Biz də ölkə başçısının çıxışından sonra ürəkləndik, getdik müraciət elədik. Bu müraciətdən sonra yəni şikayət elədik. Şikayətdən sonra 2 dənə Kənan Oruzəliyevlə Şəhriyar Quliyev işdən çıxartdılar. İndi də hal-hazırda yəni məni nəzarətdə saxlayırlar ki, xırda bir nöqsanla məni işdən çıxartsınlar. Bax, siz dəfələrlə aksiyalar eləmişsiniz, piketlər keçirmişsiniz, ölkə başçısına müraciət eləmişsiniz. Hər hansı bir nəticəsi olubmu? Hər hansı bir, yox, şey, bilirsiniz necədir? Bu əmək müfəttişliyindən bu bizim insan resursları elə bir münasibətdədir ki, insan resursları mənə öz dili ilə deyir ki, sənin orada işvi filan rayonundan olan adam baxacaq. Görün, bunlar necə isti münasibətdədirlər ki, dövlət işçisi ilə
O qabaqcadan bilir ki, mənim işimə kim baxacaq, doğrudur. Yəni əmək müfəttişinə bir aydan çoxdur müraciət eləmişik, heç bir tədbir görülmür. Qaynar xəttinə də zəng eləmişik. Dəfələrlə də şirkət qabağında, burada Abdulbari gözəlinin evin qabağında. Yəni aksiya keçirmişik, heç bir tədbir deyilər, gedin kimə şikayət edin, biz beləyik, özəl şirkəti. Yəni prezident deyək ki, bizim sözümüzə baxmırsınız və prezident o gün çıxış elədi axı, dedi ki, artıq saat işləmək olmaz, işlətməyin, vergidən yayınma halları, işdən çıxartmayın səbəbsiz yerə. Bu qardaşımızı işdən çıxardıblar, yalandan bir aylıq müqavilə, ancaq müqaviləsi birliyidir. Şikayət eləyəndən sonra düşdülər prinsipə, çıxartdılar, əmək müqaviləsi təqdim olur. Mən onun üçün işləyirəm şirkətdə. Deməli, yanvar ayından, 2019-cu ilin yanvar ayından deyirlər ki, Xəzər mühafizə Azərsun deyil. Nə tər Azərsun deyilsə, bizi yəni öz istəyimiz olmadan bizi Almarket şəbəkələrinə keçirdilər, nəzarətçi mühafizəsi olduğumuz halda. Amma yenə eyni şeydir, yenə Xəzər mühafizə bizi yoxluyur, icazələrə Xəzər mühafizə baxır. Kartımıza oturan pulları da bizdən təzdən geri aldılar. Yəni son hesab ödəmələrini bizdən geri aldılar hamımızdan. Bu dəfələrlə belə hadisələr olur. Bir 80-90 90-a yaxın mühafizəçini də keçirdilər bazar stordan nəzarətçi kimi. Onlar da kartlarına oturan pulları təzdən geri aldılar hamıdan. Yəni hazırda tələbiniz nədir? Tələbimiz o idi ki, Abdulbari bəyəm biz birinci dedik, yəni Abdulbari bəyəm bundan xəbəri yoxdur. İki dəfə aksiya elədik, amma axırıncı dəfə bura gələndə Abdulbari bəy evdə idi, çıxa bilmədi çölə. Yəni ən azından bu qardaşlar deyək işdən çıxıb da. Mən hal-hazırda işləyirəm axı. Yəni 13 il az bir müddət deyil. Yəni 5 dəqiqəsini vaxtını ayırıb qəbul eləyib mənim sözümə qulaq asa bilərdi də. Yəni mənim şikayətim nədir, nə deyil. Mənim şikayətim odur ki, mənim şirkətdən artıq pul lazım deyil. İşlədilən artıq saatlar. Bayram günlərinə görə 2 qat ödəniş, gecə növbəsinə görə əlavə 40% ödənişlər. Bir də 13 ildir biz fasiləsiz işlədiklər. Yəni gecə səhər növbəsində bizə qanunvericiliklə 2 saat istirahət verilməlidir. Bunu da mən nə vaxt bilmişəm? Dövlət saytından, EGOV saytından müqaviləmin nüsxəsini çıxardandan sonra bilmişəm ki, bizə 2 saat istirahət verilirdi. İndi tələb eləyəndən sonra 2 aydır mənə istirahət verilir. Amma başqa mühafizəçiləri yenə verilir. Aksiya edən şəxsləri polis əməkdaşları Səbar rayon polis idarəsinə aparıblar. Məsələ ilə bağlı Azərsun Holding ilə əlaqə saxlamağa çalışsaq da bağışlayın, sizin getdiyiniz nömrə müvəqqəti aktiv deyildir.